Bakının 26-cı metro stansiyası artıq istifadəyə hazırdır. Zəfər günümüzə həsr olunmuş 8 noyabr stansiyası istifadəyə veriləcək. Yəni 31 may tarixindən etibarən təbii ki metrolar açılar açılmaz. İçərisinə daxil olduğumuzda çox möhtəşəm bir mənzərə ilə qarşılaşırıq. Çünki zəfər günümüzə həsr olunduğu üçün elə həmin günlərdən seçilmiş xüsusi fotolar var metro stansiyasının içərisində. Bənövşəyə xəttin üzərində yerləşən 8 noyabr stansiyasına daxil olan sərnişinlər buradan Memar Əcəmi və Avtovağzal stansiyalarına gedə, eləcə də Memar Əcəmi stansiyasından yaşıl xəttə keçməklə digər stansiyalara hərəkət edə biləcəklər. Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sədri müavini Hidayət Məmmədov bildirdi ki, İstifadəyə verilmiş bugünkü 8 noyabr stansiyası bir çox yenilikləri ilə sərnişinlərin istifadəsində olacaqdır ki, bunlardan bilirsiniz ki, bu stansiya qurunta divar inşaat üsulü ilə tikilmiş növbəti stansiyamızdır. 3 səviyyədən ibarət bir stansiyadır. Burada sərnişinlərin keçidi 17 ədəd eskalatorlarla, 3 ədəd liftlə təşkil olunacaqdır. Tetra radio telefon rabitəsi bu stansiyada təşkil olunmuşdur, yeniliklərdən birisidir. SCADA dispeçer mərkəzləşməsi bu stansiyada təşkil olunmuşdursa, bu da yeniliklərimizdən birisidir. Qeyd edək ki, stansiyada 35 kilovoltluq yarım stansiya istifadəyə verilib, ərazi fasiləsiz elektrik enerjisi təminatı məqsədilə 4 ədəd güc generatorla təmin edilib. Stansiyanın ümumi uzunluğu keçid kamerası ilə birlikdə 363,5 metrdir. Bu da qatarların intensiv hərəkətini təmin edir. Stansiyanın platforması 7 vaqonluqdur.